Sumqayıt şəhərində operativ qərargahın tələb və göstərişlərinə zidd olaraq şagirdlərə yerində hazırlıq keçən tədris mərkəzi aşkar edilib. Sumqayıt şəhər polis idarəsinin əməkdaşları tərəfindən keçirilən tədbir zamanı şəhər sakini Taley Mənsimova məxsus lider hazırlıq kursunun qanunsuz olaraq fəaliyyət göstərdiyi müəyyən edilib. Obyektdə baxış zamanı şagirdlərin sinif otaqlarında sanitar karantin qaydalarına əks olaraq sosial məsafə gözləmədən tədrisə cəlb olunduqları məlum olub. Görülən tədbirlər nəticəsində kursun direktoru Talih Mənsimov barəsində inzibati xətalar məcəlləsinin 211-ci, yəni epidemiya lehinə rejimin, sanitar gigiyena və karantin rejimlərinin pozulması maddəsi ilə protokol tərtib edilib və rəşqərar verilməsi üçün məhkəməyə göndərilib.